Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən qırmızı kələmlə hazırlanan dadlı salat reseptini sizinlə bölüşəcəm. Kartofu doğrayıram. Qırmızı kələmi xırda-xırda doğrayıram. Yer kökünü rəndələyirəm. Soğanın sadəcə yaşıl hissəsini doğrayıram. Cəfərini doğrayıram. Kartofu bu şəkildə yumşalana qədər bişirirəm. Tavaya 4 yemək qaşığı zeytun yağı, yer kökü və 1 çay qaşığı duz əlavə edib, rəngi biraz çönənə qədər qovururam. Qırmızı kələmə 3 yemək qaşığı zeytun yağı, yarım ədəd limonun suyu və 1 çay qaşığı duz əlavə edib ovcalayıram. Kartofun üzərinə 2 yemək qaşığı zeytun yağı, 1 çay qaşığı duz, doğradığım göyərtiləri əlavə edib püre halına gətirirəm. Streçlədiyim şüşə qaba əvvəlcə qırmızı kələmi əlavə edirəm. Yer kökünü əlavə edirəm. Daha sonra püre halına gətirdiyim kartofu əlavə edib 2-3 saat soyuducuda saxlayıram. Mən salata mayonezlə bu cür forma verdim. Siz də istədiyiniz formada edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.